Bugün Beynəlxalq Usta Murad İbrahimli ilə Azərbaycan çempionatının 1 saatdan çox hətta, nə qədər 1 saat 15 dəqiqə Azərbaycan çempionatının oyunlarını izlədik. Çox maraqlı oyunlar alınıbdı. Follow Chess saytında telefon proqramı olduğunu bilirdik. Ancaq həm də saytı var imiş. O çox maraqlı da oyunların da hamısını eyni vaxtda baxmaq olur. Baxın, izleyin. Məncə maraqlıdır, pis deyil. Murad, fikrin nədir? Nə deyirsən Murad? Yaxşı saytdır. Mənim oyunları izləmək üçün yəni çox keyfiyyətlidir. Oyunların hamısını eyni anda izləmək olur. Bəli, izlədik, baxdıq, oyunlar. Qısaca oyunlar haqqında deyək. Məmmədovun günlərin. Nə deyirsən oyunlar haqqında? Hansı oyun bugün xoşuma gəldi? Mənim fikrimcə çempionatın ən gözəl oyunu Ləmanın dünənki kombinasiyası qalacaq. İnanmıram ki, ondan gözəl kombinasiya olsun. Yaxşı əksini bunu təşkil elədi rəqibə qarşı, rəqib şahına qarşı. Bu gün ən pis oyunu deyərəm, yəni rahatlıqla Fətəliyev Ölviyən oyunu. Çox pis oynadı. Bəli, Fətəliyev Ölviyə debütdən çox pis alıb. Dünya kubokuna belə hazırlaşmaq olmaz. Bəli, ən maraqlı oyun Məmmədova günlərin oyunu ola bilər məncə. Yəni belə hücum cəhətdən, yəni aktiv oyun. Agresiv oyun göstərdi debütdən, agresiv sıxım vurdu və rəqibini, gənc rəqibini çaşdırdı. Digər oyunlarda maraqlı bir variant seçmişdi. Rəqibini məncə çaşdıra bilibdi. Ləman Məmmədiyarova Zeynəbin oyunda yəni bir yerdə təhlil elədi. Orada Zeynəb klassik planda biraz gecikmə elədi, amma əvvəl axır. Bəli, Zeynəb atı B3-ə məncə yaxşı olmadı. Yəqin ki birbaşa at F1, at H2, G4 oynamaqla. Ancaq deyir, heç olmamaqdansa gec olmağı yaxşıdır. Keçiribdir. Üstünlüyü var. Oyun gedir. Mələk də B xəttini açıb, bu deyə vəziyyətdə görürsüz. B xəttini açıb və əks oyun almağa çalışır. Belə Murad, çox sağ ol Murad. İnşallah yenə arada səninlə görüşərik. Sağ ol.